Riyaziyyat Herkesin kanalında sizi salamlayıram. Mövzumuz funksiya dersi ilə bağlı 4-cü mövzu. Funksiyanın təkliyi və cütlüyü haqqında danışaq. Nə zaman biz funksiyaya tək, nə zaman funksiyaya cüt deyirik? Deyək ki, funksiyanın təyin oblastı koordinat başlanğıcına nəzərən simmetrikdir. Bu birinci gediş, funksiyanın təyin oblastı koordinat başlanğıcına nəzərən simmetrikdir. Bu nə deməkdir? Məsələn, təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluqdursa, bu koordinat başlanğıcına nəzərən simmetrikdir. Təyin oblastı mənfi 3, müsbət 3-dürsə, bu koordinat başlanğıcına nəzərən simmetrikdir. Təyin oblastı 0 müsbət sonsuzluğu deyək ki, bu koordinat başlanğıcına nəzərən simmetrik deyil. Veya təyin oblastı mənfi 5, 5'dir. Bu da koordinat başlanğıcına nəzərən simmetrik deyil. Demek bizim ilk işimiz funksiyanın təkliyi və cütlüyündən danışmaq üçün. Deməli ki, funksiyanın təyin oblastı koordinat başlanğıcına nəzərən simmetrikdirsə və fikrimizi devam etməliyik. Yəni simmetriklik yoxdursa, bu funksiyanın təkliyi və cütlüyü haqqında danışmaq olmaz. Yəni bu funksiya nə tək, nə cüt olacaq. Aha, simmetrik olduğu təqdirdə f mənfi x bərabərdir fx şərti ödənirsə funksiya cüt, f mənfi x bərabər mənfi fx şərti ödənirsə funksiya tək funksiyadır. Deməli birinci şərt ödəndiyi təqdirdə funksiya cüt, ikinci şərt ödəndiyi təqdirdə funksiya təkdir. Deməli tərifi başdan deyək. Təyin oblastı koordinat başlanğıcına nəzərən simmetrik funksiya A şərtini ödədikdə cüt, B şərtini ödədikdə tək funksiya alınır. Bu nə deməkdir? Gəlin bir neçə funksiyanın təkliyini və cütlüyünü araşdıraq. Görək bu təkdir yoxsa cüt. Deməli, y bərabərdir. Deyək ki, 3x funksiyası verilib. Bu funksiyada f mənfi x'i tapaq. O deməkdir ki, x'in yerinə yazıram mənfi x. X'in yerinə mənfi x yazsam nə olacaq? 3 vur nə? Mənfi x. 3 vur mənfi x nə elədi? Mənfi 3x. 3x'in özü elə funksiyanın özünə bərabər idi. Yəni oldu, mənfi qaldı fx. F mənfi x ilə başladıq, mənfi fx ilə bitdik. Deməli funksiya nədir? Tək. Əgər belə çətindirsə, bu x-in yerinə 1 və bir dəfə də mənfi 1 qoyun. Əgər cavab modulca bərabər işarəcə əks alınırsa, deməli tək. 1 qoyduq, cavab 3. Mənfi 1 qoyduq, cavab mənfi 3. 3 və mənfi 3. Modulca bərabərdilər, bərabərdilər. İşarəcə əksdilər, işarəcə əksdilər, deməli tək. Aha, amma yazı qaydası belədir. Məsələn, bir başqası y bərabərdir x kub, üç
üste gel 5x. F menfi x'i tapak. X'i, yani burada harda x görülür, yerine ne yazılır? Menfi x. Olur, menfi x'in kubu. Üste gel 5 vur. Menfi x. Menfi x'in kubu. Menfi çıkır öne. 5'i menfi x'e vurduz. Menfi 5x. Burada da menfi var, burada da menfi var. Həmin mənfini çıxarsam örtəcək xaricinə. Nə qalacaq? X kub üstə gəl 5x. X kub üstə gəl 5x elə funksiyanın özüdür. Yəni fx-dir. Onda nə aldı? Mənfi x. Yenə də f mənfi x-lə başladıq. Mənfi fx-lə misalı bitirdik. Bu deməkdir ki, funksiya tərkdir. Gəlin, qiymətlə də yoxlayaq. X-a 1 versək. Cavab. 1-in kubu üstə gəl 5 vur 1, elə də 6. X-a mənfi 1 versək. Mənfi 1-in kubu üstə gəl 5 vur mənfi 1. Mənfi 6. Cavablar nədir? Modulza bərabər, lakin işarəcə əksdir. Deməli, funksiya təkdir. Ya bu şəkildə... Ya da bu şəkildə yazılırsa yazılıb belə bir həllə əl atacağıq. Amma özümüz üçün qapalı sualdırsa 1 və mənfi 1-dən istifadə edəcəyik. İndi gəlin başqa funksiyaya bax. Deyək fx bərabərdir x kvadrat üstə gəl 7. Bu funksiyanın təkliyini cütlüyünü araşdıraq. X kvadrat üstə gəl 7-də f mənfi x-i tapaq. F mənfi x, x-in yerinə mənfi x yazdıq. Mənfi x-in kvadratı üstə gəl 7. Kvadrat mənfini yeyəcək. Olacaq x kvadrat üstə gəl 7. Yenidən x-in yerinə mənfi yazmamıza rəğmən biz yenidən əvvəlki funksiyanı aldıq. Yəni fx-i aldıq. F mənfi x-lə başladıq. Fx-lə misalı bitirdik. Onda bu onun işarədir ki funksiya deməli cüt və ya əgər ədədlə yoxlamaq istəyirsinizsə bir dəfə 1, bir dəfə mənfi 1 qoyuruq. Əgər cavablar bir-birindən fərqlənmirsə deməli funksiya cüt. 1 yazsaq bura 8 eləyəcək. Mənfi 1 yazsaq yenə də 8 eləyəcək. Yəni hər içində 8 eləyirsə deməli cavabda heç bir fərq yoxdursa funksiya cütdür. İndi gəlin birinə də baxaq. Y bərabərdir. Kökdə x. Bu funksiyanın təkliyini və cütlüyünü araşdırmağa çalışaq. Və araşdırmaya başlayanda mən fikir verirəm ki, kökün altında mənfəl də bula bilməz. Bunun təyin oblası nədir? 0. Müsbət sonsuzluqdur. Bu ona işarədir ki bu nə tək nə cüddür. Çünki simmetrik deyil təyin oblastı koordinat başına hazırlanacaq. Bunu yoxlamağa dəyməz. Bu funksiyanı yoxlamağa dəyməz. Niyə? Çünki təyin oblastı koordinat başına hazırlanacaq. Simmetrik deyil. Digərlərinin təyin oblastlarına fikir versəyiniz istənilən qiyməti alabilirdi. Mənfi sonsuzluq müsbət sonsuzluq idi. Funksiya təyin oblası koordinat başlarınızda nəzərən simmetrik idi. Aha. İndi D
deyək ki bizə iki funksiya verilir. Və mən bu funksiyaların növlərini bilirəm. İki funksiya verilir. Mən bilirəm ki, bunlar təkdir ya da cütdür. Və deyim ki, iki funksiya veriləndə onların təyin oblastlarının kəsişməsi də koordinat başlanğıcına nəzərən simmetrik olmalıdır. Təyin oblastlarının kəsişməsi də koordinat başlanğıcına nəzərən simmetrik olmalıdır. Və bu zaman funksiyalar verilirsə, deyək ki, hər iki funksiya təkdir. Deyək, bu da təkdir. Bu da nədir? Təkdir. Gəlin, 4 funksiyayı götürək. Hx funksiyası da götürək. Bu da olsun nə? Cüt. Bir də zx funksiyası da götürək. Bu da olsun cüt. Funksiyaların hər ikisi təkdirsə, o funksiyalar üzərində istənilən əməliyyat apar. Bunları istənilən ədədə vur və topla. Yəni, bunlar ixtiyari fərqli kombinasiyasını apar. Nəsində funksiya yenə nə olacaq? Tək olacaq. Bir daha təkrarlayıram. İki tək funksiya üzərində hansı ədədə vurursam vur və onları toplatır, yenə də nə edəcək? Funksiyanı tək edəcək. Bu sizə nəyə kömək edir? Bu sizə nəyə kömək edir? Bəzi funksiyaları əzbər bilsəz, ki, bunlar təkdir. Artıq digərlərini yoxlamadan da təkliyini deyə biləcəksiniz. Məsələn, trigonometrik funksiyalar var. Sinus x, tangens x, kotangens x. Bu funksiyalar tək funksiyalardır. Ardınca dərəcələri x üstü n-in n tək olduqca, əgər n təkdirsə, funksiyada təkdir. N təkdirsə, funksiyada nədir? Təkdir. Məsələn, y bərabər x kub, y bərabər x, y bərabər x üstü 7, bunlar hamısı nədir? Tək funksiyadır. Əgər n təkdirsə, tək funksiyadır. Bunu bilən adam başa düşməlidir ki, bunların hansısa bir toplanmasını, çıxılmasını versə, istənilən ədədə vura-vura fərq eləməz. Alınacaq cavab da nədir? Təkdir. Məsələn, misal düşün. Y bərabərdir. Sinus x üstə gəl x kub çıx 4 x üstü 7 üstə gəl kotangens x çıx 5 tangens x. Soruşur ki, funksiyanın növünü təyin edər. İlk baxışdan deyərsiniz ki, bu mümkün deyil. Nəyə bilərik biz burada? Eləmi? Ancaq diqqətli tələbə deyər ki, bunların hamısı tək idi. Əgər bunların hamısı tək idisə, bunların üstündə toplama çıxma aparsan nəyə edəcək? Yenə tək qalacaq. Tək funksiya üçün fikirlərimizi cüt funksiya üçün də deyə bilərik. Yəni, bizdə hx və zx funksiyaları cüt funksiyaları idi. Onları da ixtiyari qaydada istənilən ədədə vurub, bunlar ədədlər də arxa ilə betdər. İxtiyari qaydada istənilən ədədə vurub, yekun aldığımız funksiyada cüt olacaq. Yəni, əgər biz cüt funksiyaları tanıyırıqsa, hansı funksiyalardır? Bu, y bərabərdir cosinus x funksiyası. Y bərabərdir modul x funksiyası. Y bərabərdir x üstü n funksiyası. Amma burada artıq n nədir? Z
süttür. Yani mesela y beraber x kvadrat, y beraber x üstü 4 veya hatta xn burada 0 olsa, y istenilen sabitse mesela 8, 9, 10 olsa menfi 8 olabilir, fark edemez. Bu halda funksiyon olacak? Cüt olacak. Onda belə çıxır ki, onda belə çıxır ki, hər hansı bir misal verilsə, tutaq ki, verilsə ki, y bərabərdir cosinus x üstə gəl x kvadrat, onda mən başa düşəcəm ki, tutaq ki, üstə gəl 7 də verilir. Aha. Bu zaman başa düşəcəm ki, bu funksiya nədir? Cüddür. Niyə? Cosinus x funksiyası cüddür. X kvadrat funksiyası cüddür. 7 cüddür. Demek bunların cəmi də, fərqi də cüt olacaq. Bu əlaməti bilmək sizi çox irəli aparacaq. Çünki misala baxan kimi siz onun növünü təyin edəcəksiniz. Digər tərəflərə, yəni bunları əzbərləmişsiniz. Əzbərdən bilirsiniz ki, bunlar cüt. Aha. İndi isə bəs deyək ki, burada toplama çıxma yox, vurma olsa və ya bölmə olsa ondan olacaq. Yadda saxlayaq ki, tək funksiya ilə yenidən tək funksiyanın hasili, əgər hər ikisi tək isə və arada hasil dayanırsa, yekunda cüddür. Cüd funksiya ilə HX bizdə cüd funksiya idi. ZX də cüd funksiya idi. Cüdlə cüdün də hasili cüddür. Amma biri tək biri cüddürsə, biri tək biri cüddürsə, bunların hasili tək. Məsələn, biz deyək ki, biz funksiyanı tanıyırıq. Deyək ki, y bərabər sinus x funksiyası mən bilək ki, tək funksiyadır. Y bərabər modul x funksiyası cüt funksiyadır. Və təsadüfdən düşüb ki, fx bərabərdir modul x vur sinus x funksiyası. Çəkdi yoxsa cüt? Bu cüt idi, bu tək idi. Biri tək, biri cüt olanı cavabı nə verir? Tək. Bu tək funksiya. Bunlara diqqət eləmək lazımdır və elementar funksiyaları əzbərdən tanımaq lazımdır ki, amma dərhal baxan kimi deyəsiniz ki, bu təkdir yoxsa cüd. Amma deyək ki, bunu da bildiniz. İndi deyək ki, siz təsadüfən dediniz ki, məlum, bəlkə topluma çıxma oldu, biri təkdən oldu, biri cüddən oldu. Məsələn, belə oldu. Fx üstə gəl HX. Fx tək idi, HX cüt idi. Biri tək, biri cütdür. Bunları toplayıb çıxanda nə olacaq? Cavab nə tək, nə cüt? Heç bir. Xatırladım ki, vurmaya aid elədiyim bölməyə də aiddir. Vurmaya aid olan bölməyə də aid. İndi gəlin. Bunların nə tip suallar düşər, ona baxaq. Ona baxaq. Məsələn, bu xassəni yadda saxlayaraq, siləyib bunların hamısını, yalnız şərti silmirəm, cütlüyün şərtini və təkliyin şərtini saxlayıram. Deyək ki, bizə belə bir misal verilir. Y bərabərdir. A çıx 3 x kub üstə gəl. Modulda A çıx 3 x kvadrat üstə gəl. A x üstə gəl. A üstə gəl 3. Və deyilir ki, bu funksiya təkdir. A-nı tapın.
biz özümüzə sual veririk. Axı bu x üstü n funksiyasında demişdik ki, üstü 3 olsa bu tək olar. Kvadrat olsa cüt olar. Onun üstü neçədir? 1-dir. Bu 1-dirsə bu təkdir. Burdasa x yoxdursa, ədəddirsə yenə də nədir? Cütdür. Bayaqlar bax burada bir qeyd elədi ki, təklə cütün cəmi nə tək, nə cütdür. Normalda bu funksiya nə tək? Nə cüt olmalıdır. Çünki burada q da var. Deyək ki, nə var? Kvadrat da var. Həm ondan var, həm ondan var. Amma bu tək olması üçün, deməli, bu kvadrat burada olmamalıydı. Və bir də a plus 3 olmamalıydı. Çünki təklərdə təklər olmalıydı. X-in kubu olmalıydı və X olmalıydı. Və sonda necə ola bilər ki, bunlar olmasın? Bunun bir dənə yolu var. O da A əmsalını elə seçmək ki, verilən ifadələr sıfıra çevrilsin. Onda belə çıxır ki, həm modulda A çıx 3-ü sıfır edən, həm də A üstə gəl 3-ü sıfır edən, nədir? A-nın mənfi 3 qiymətidir. Yəni, A-nın yerinə mənfi 3 yazsa, avtomatik olaraq bu da sıfıra çevriləcək. Yerdə qalacaq nə? Mənfi 6x kub çıx 3x. Mənfi 6x kub çıx 3x. Bax, bu artıq həqiqətən də tək funksiyadır. Aha. Deyək ki, bunları da bildik. Ardınca tək və cüt funksiyanın bir xassəsi də var. Biz bunu necə başa düşürük? Deyək ki, tək funksiya sıfırda təyin olunub. Yəni, x-in yerinə sıfır yazmaq olur. Sıfırda təyin olunub. Onda tək funksiyanın şərtinə görə f mənfi 0 bərabər olmalıdır mənfi f 0-a. Tək funksiyanın şərtinə görə. Bu deməkdir ki, f mənfi 0 onsuz da 0 mənfiyə vursam 0 eləyər. Bərabər mənfi f 0-a. Bunu bu tərəfə keçirsəz, olar 2 dənə f 0 bərabər 0-a. Bu da deməkdir ki, 0-ı 2-yə böləcəksiniz, f 0 0-dır. Deməli, bu cümlənin mənası ondan ibarətdir ki, tək funksiya sıfırda təyin olunubsa, onun cavabı mütləq həmişə nə olmalıdır? Sıfır olmalıdır. Tək funksiya sıfırda təyin olunubsa, cavabı sıfır olmalıdır. Bu xassəni bilmək, verilən misalı başqa cür həll etməyə yol verir, icazə verir. Yəni, mən bilirəm ki, x-ə sıfır verəndə tək funksiyada cavab həmişə nə alınır? Sıfır alınır. Əgər x-ə sıfır vermək mümkündürsə. Bu misala baxıram, x-ə sıfır yaza bilərəm mi? Yaza bilərəm, x məxrəcə deyil. X məxrəcə deyilsə, x-ə sıfır verə bilərəmsə, cavab nəyə alınmalıdır? Sıfır alınmalıdır. Gəlin, bu yolla həll edəyim məsələn. Buradakı x-dan hamısına sıfır verək. X-in yerinə sıfır versəz, onlar a çıx 3 vur sıfırın kubu, üstə gəl modulda a çıx 3 vur sıfırın kvadratı, üstə gəl a vur 0, üstə gəl a üstə gəl 3. Belə bir ifadədir. Bu nəyə bərabər olmalıdır? Sıfıra. Bu getdi sıfıra, bu getdi sıfıra, bu getdi sıfıra. Nə qaldı? A üstə gəl 3 sıfırdır. Deməli, a nədir? Mənfi 3. Bayaq nə almışdıq? Mənfi 3. İndi sual oluna bilər. Bəs birdən məlum desələr ki, funksiya cütdür. Belə bir xassə varmı onun üçün? Yoxdur. Bəs onda nəyə niyəcəkdir? Necə tapacaqdır? Əvvəlki qaydayla. Əgər cütdürsə, o deməkdir ki, kvadrat orada olmalıdır. Amma nələr olmamalıdır? Kub olmamalıdır və buradakı x olmamalıdır. Amma burada da biz fikirləşirik ki, A-ya elə bir qiymət tapa bilmərik ki, bu ikisini də birdən eynəsin, apara bilsin. Məsələn, A-ya 0 versək, bunu aparar, bu qalar. A-ya 3 versək, bunu aparar, digər qalar. Bu deməkdir ki, A-ya nə veririksə verək,
bu funksiyonu heç cür züt eləyə bilməyəcəyik. Çünki birini aparsa digər nə edir? Qalır. Yaxşı. İndi bəs qrafik olaraq funksiyanın təkliyi və cütlüyü nə verir bizə? Bunları da biləndən sonra başa düşmək lazımdır ki, cüt funksiyanın qrafiki ordinat oxuna nəzərən simmetrikdir. Cüt funksiyanın qrafiki ordinat oxuna nəzərən simmetrikdir. Yəni, mən funksiyanın qrafikinə baxarkən əgər görürəmsə ki, bu funksiyanın ordinat oxuna nəzərən qatladıqda funksiyanın qolları, belə deyək, qrafikləri üst-üstə düşürsə, bu deməkdir, bu funksiya cütdür. Yox, əgər funksiyanın qrafiki koordinat başlanğıcına nəzərən simmetrikdirsə, onda bu funksiya təkdir. Simmetriya yoxdursa, nə tək, nə cütdür. Bu nə deməkdir? Gəlin aydınlaşdıraq. Ordinat oxuna nəzərən simmetriyanı hər kəs çox rahat görür. Y-ə görə fikrində qatlayır, həll edir. Amma koordinat başlanğıcına nəzərən simmetriyanı uşaqlar pis görür. Bunu qeyd edeyim ki, koordinat başlanğıcına nəzərən simmetriyanı tapmaq üçün biz nə edirik? Bu funksiyanı bir dəfə x oxuna görə qatlayırıq. Evet, bunu götürüb ucundan x-ə görə qatda. Necə olar? Bunu qatlasam, bura düşər. Bir dəfə də y-ə görə qatda. O iki qatlama nəticəsində funksiya hissələri üst-üstə düşürsə, bu deməkdir ki, bu funksiya tək funksiyadır. Bu funksiya isə bir qatlama nəticəsində üst-üstə düşdü, cütdür. Mən digər funksiyaya baxım. Bu funksiya nə tək nə cütdür. Nə Y oxuna görə, yəni ordinat oxuna görə simmetriya var, nə də koordinat başlanğıcına nəzərə simmetriya var. Ümumiyyətlə, təkliyi avtomatik çıxır, yadda saxlayaq. Tək funksiya, dedik ki, F0-da nə alır? 0. Bu deməkdir ki, tək funksiyanın qrafiki Y oxunu kəssə, onu harada kəsməlidir? 0-da, koordinat başlanğıcında. Başqa yerdə kəsə bilməz. Aha, indi soruşula bilər. Buraxılışa, qəbula, hansı tip suallar düşə bilər? Məsələn, bir neçə nümunə göstərək. Deyək ki, deyək ki, tək funksiyanı set və bəndlər verər. Y bərabərdir. X kub sinus x. B bəndi. X kvadrat üstə gəl sinus x. C bəndi. Modul x sinus x. D bəndi. Modul x üstə gəl, kosinus x çıx çıx deməli, deyiblər ki, hansı tək funksiyadır? O, belə bir sualdır. Y bəndi heç bir. Biz də başa düşməliyik ki, əzbərlədi ki, sinus x tək funksiyadır özü təklikdə. X-in kvadratı cüt idi, x-in kubu tək idi. Modul x cüt idi. Bunu bilən adam cosinus x cüt idi. Cüt üstə gəl cüt. Cüt üstə gəl cüt cüt verdi. İkisi də cütdürsə qaydaya görə cüt idi. Burada bu cüt idi. Sinus x tək idi. Budur tək. Artıq tapmışıq.
x kvadrat cütüydü, sinüs x tək idi. Arada toplama var. Toplama varsa biri tək, biri cütdə. Nə tək? Nə cüt? X kubu tək idi, sinüs x o da tək idi. Təki təkə vuranda dedi ki, bunu ədədlərlə qarışdırmayın, 3-ü 5-ə vurmursunuz siz. Yəni 3-ü 5-ə vurub 15 deməyin ki, təki təkə vuranda tək edir. Funksiyada tək funksiyanı tək funksiyaya vuranda cüt funksiya edir. Bu heç olmasa mənfilərə oxşadır. Mənfini mənfiyə vuranda müsbət edir. Bunu oxşadır. Aha. Beləliklə biz bu suala cavab verdik. Amma biz bunu qaydaları bilməsək, ucdan tutmaq başlasaq hamısına mənfi 1-1 verməyə. Uşaqların əksəriyyəti bu qaydanı sevir ki, 1 versin və mənfi 1 versin. Bu saatlar çəkə bilər sizdə. Sinus 1-dən alacaq, kosinus 1-dən alacaq, kosinus mənfi 1-dən alacaq və s. belə xur, bu misalın əlində qalacaqsınız. Amma bilən üçün qaydaları saniyəli olacaq. Aha, və ya elə bir sual salmaq olar. Funksiya təkdirsə qrafikin tamamlayıcısını tapın. Funksiya təkdirsə qrafikin tamamlayıcı hissəsi hansıdır? Qrafikin tamamlayıcı hissəsi hansıdır? Və sizə bir qrafik verir. Aha. Və bəndlər verilir. A bəndi. B bəndi. Qalan bəndləri yuxarıdan çəkirəm, yer çatmır. S bəndi. T bəndi. Və Y bəndi. Heç biri. Aha. Funksiya dəyişdirsə, qrafikin tamamlayıcı hissəsi hansıdır? Burada da buraxılışa çox rahat düşən sualdır. Cavab C-dir. Niyə? Biz baxsaq, deməli, bu funksiya dəyişdirsə, bunun koordinat başlanğıcına nəzərin nəyi olmalıdır? Simmetriyası olmalıdır. Koordinat başlanğıcına nəzərin simmetriyanı deyir ki, nəyəyək? İki qat qatlama ilə tam. Ya x-a görə qatda, sonra y-a görə qatda, ya y-a görə qatda, sonra x-a görə qatda. Yəni, bunun tamamlayıcısını tapmaq üçün bir dəfə y-a görə qatlayıram. Bunu o tərəfə aparsam, qrafik necə olmalıdır? Belə, yəni bu forman olmalıdır. Bu artıq cütlüyü göstərər. Yəni, bax, B bəndi nəyi göstərir? Cütlüyü. Bir dəfə də qatlasaq, bunu qaşaq qatlasaq, gəlib necə düşəcək? Bax, belə. Elə düşən hansı bəndədədir? Z-də. Bax, bu tip sual düşə bilər. Bax, funksiya təkliyinə cütdüyünə. Və ya. Və ya. Üçüncü tip. Yəni, sizdən tək funksiyanı soruşar, qrafikini soruşar və ya deyər ki, fx tək jx cüt funksiyadır. Biri təkdir, biri cütdür. Və ardınca qeyd eləyər ki, j
R menfi 2 5'tir. F menfi 2 7'dirse R 2 üste gel F 2 üste gel F 0 neye beraber? Böyle bir soru. Biz bildik ki fx tek funksiyadır. Tek funksiya sıfırda sıfır alır. Bunun avtomatik cevabı sıfır. Biz bildik ki j funksiyası cüt funksiyadır. Bu o demektir ki argument işareti dəyişsə də cevab dəyişmir. Cüt funksiyada mənfi 2 dədə 2 dədə eyni cevabı alacaq. Yəni j mənfi 2 5 isə j 2 də 5 olacaq. Aha. F 2 F mənfi 2 7-dirsə tək funksiyada işarə dəyişəndə cavabın da işarəsi nə deməlidir? F mənfi 2 7-dirsə F 2 mənfi 7. Onda olacaq 5 üstə gəl. Mənfi 7 yekun cavab mənfi 2. Və salam. Suallar bir daha təkrarlayıram. Qaydaları bilən üçün çox sadədir. Qaydanı bilirik. Və salam. Yəni qrafikin dəyişməsi soruşula bilər. Hansının tək, hansının cüz olduğu soruşula bilər. Və bir də belə tip sual soruşula bilər. Və ümumiyyətlə deyim ki, funksiyalar olurdu nə tək. Funksiya olur tək, funksiya olur cüd. Funksiya olur nə tək, nə cüd. Amma bir funksiya var ki, həm tək, həm cüddür. Bax, o bir dənə funksiyadır. Başqa cür funksiya, elə bir funksiya tapa bilməyəcəksiniz. Bu eyni vaxtda nədir? Həm tək, həm cüd funksiyadır. Bu da y bərabər 0 funksiyasıdır. Yəni, OX oxunun tənliyi. OX oxunun tənliyi həm tək, həm cüt funksiyadır. Və salam, diqqətə görə minnətdarım.